Eləcə də o şəxslər ki, yəni peyğəmbərlərin əməlləri ilə təvəssül edirlər və yaxud peyğəmbərin hörməti ilə Allaha təvəssül edirlər və yaxud evliyaların, salihlərin əməlləri ilə Allaha təvəssül edirlər. Onların, yəni başqalarının əməlləri ilə bunların əlaqəsi nədir ki? Peyğəmbərin Allah yolunda, yəni hörməti böyükdür. Cəhi böyükdür. İzzəti Allah yolunda böyükdür. Və peyğəmbərlərin əməlləri böyükdür. Ondan sənə nə? Sən öz əməli eləmisən? Peyğəmbər Allah qatında şərəflidirsə, ondan sənə nə? Sən ancaq öz əməlinlə Allaha təvəssül eləyə bilərsən. Necə ki, səhih hədisdə gəlib Allah üçün etdiyin yaxşı əməllər gəlir. Nə əlaqəsi var ki, ey peyğəmbər, sən Allah qatında hörmət sahibisən. Onun sənə nə dəxli var? Və yaxud filankəs salih adamdır, Allah Taala qatında izzətli adamdır, yaxşı əməl. Onun əməlinin sənə nə dəxli var? Nə adiyyatı var? Necə ki, İbn Əbil-İz Əl-Hənəfi rahimehullah buyurub: "Onların əməlləri özünədir. Sənin əməlin sənədir. Onların əməlləri sənə heç bir fayda verməyəcək. Qiyamət günü heç kim heç kəsə fayda verməyəcək." Necə ki, Allah Taala buyurur: "Ləhə mə kəsəbət və aleyhə məktəsəbət." Bəqara surəsinin 286-cı ayəsi: "Hər kəsin qazandığı yaxşı əməldə, pis əməldə özünə aiddir." Yəni hər kəsin qazandığı yaxşı əməl özünədir, pis əməl də özünə qarşıdır. Qiyamət günü sənə yalnız öz əməlin fayda verəcək. Ləhə mə kəsəbət və ləkum mə kəsəbtum. Və lə tüsəlunə əmmə kənu yəməlun. Allah Teala buyurur ki, onların etdikləri əməllər özlərinə, sizin etdiyiniz əməllər isə sizə aiddir. Onların əməlləri barəsində sizdən sorğu-sual olunmaz. Və burada o şəxslərə rəddiyyə var ki, onlar evliyalarla, salihlərlə, onların hörməti ilə Allaha təvəssül edirlər. Və yaxud onlar salihlərə və yaxud peyğəmbərlərə nisbət olunmaqla, onların qohumları olmaqla kifayətlənirlər, özləri özlərinə əməl etmədən. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də deyir ki, ey Qureyş toplumu, Allaha iman gətirməklə, salih əməl görməklə özünüzü satın alın, özünüzü oddan qoruyun. Mən sizə Allah katında heç bir fayda vermərəm. Və deyir ki, ya Abbas İbni Abdülmuttalib, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin əmisi, mən sənə heç bir fayda vermərəm. Ey Safiyyə, Allahın elçisinin bibisi, mən sənə heç bir fayda vermərəm. Ey Fatimə, Məhəmmədin qızı, məndən malımdan nə istəyirsənsə istə, lə uğniyən ki min Allah şeyən. Allah katında sənə heç bir fayda vermərəm. Hədisi Buxari və Müslim rivayət edib. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu ən yaxın insanlarına deyir. Əmisinə, bibisinə, qızına. Deyir ki, mən Allah katında sənə heç bir fayda vermərəm. Allahın əzabından qurtara bilmərəm. Özün Allaha iman gətir, salih əməllər gör. Sizin peyğəmbərə nisbət olmağınız, peyğəmbərin qohum-əqrəbəsi olmağınız və yaxud evliyaların, salihlərin qohum-əqrəbəsi olmağınız o demək deyil ki, onların hörməti ilə Allaha təvəssül edəsiniz. Bu sizə heç bir fayda verməyəcək. Əbu Ləhəb də Peyğəmbər sallallahu əleyhi və səlləmin əmisi idi. Heç bir fayda vermədi. Niyə? İman gətirmədi. Və qiyamət günündə Allah subhanahu və teala buyurur ki, يَوْمَ لَا تَمْلُكُ نَفْسٌ لِنَفْسٍ شَيْئًا يَوْمَ لَا تَمْلُكُ نَفْسٌ لِنَفْسٍ شَيْئًا وَالْأَمْرُ يَوْمَ اِذِ لِلَّهِ İnfitar suresinin 19. ayəsi. O gün heç kəs heç kəsin karına gələ bilməz. O gün hökm ancaq Allahındır. Və Allah subhanahu və teala buyurur ki, يَوْمَ يَفِرُّ الْمَرْءُ مِنْ أَخِيهِ وَأُمِّهِ وَأَبِيهِ وَصَاحِبَتِهِ وَبَنِيهِ لِكُلِّ امْرِئٍ مِّنْهُمْ يَوْمَئِذٍ شَأْنٌ يُغْنِيهِ Əbəsə suresinin 34 37-ci ayələri Allah Teala buyurur ki, o gün insan qaçacaq öz qardaşından, anasından, atasından, zövcəsindən və oğullarından. O gün onlardan hər birinin istənilən qədər işi olacaqdır. Yəni hər kəs öz ayında olacaq. Heç kəs heç kəsin halından xəbər tutmayacaq. Hər kəs özü ilə məşğul olacaq. Hətta İsa əleyhissalam deyəcək ki, ey Rəbbim,
Mən səndən məni doğan Məryəm barəsində soruşmuram. Özüm, özüm. Allah Subhanahu taala bizi sabit etsin. Allah Subhanahu taala bizi salih əməllər görməyə müvəffəq etsin və qiyamət günü bizi qohum-əqrəbələrimizlə, sevdiklərimizlə bir yerdə cənnətə daxil etsin. Peyğəmbərlərlə, siddiqlərlə, şəhidlərlə, övliyalarla, salihlərlə. Subhanakallahumma və bihamdik. Əşhədu əllə iləhə illə əntə əstəqfirukə və ətubu iləyək. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.